Bu il payız fəsli Azərbaycanın sentyabrın 23-də Bakı vaxtı ilə 5:03-də daxil olacaq. Gecə gündüz bərabərliyi ilə Yer kürəsinin şimal yarımkürəsində payız fəsli başlayacaq. Şimə və onda nəzərinizə çatdıraq ki, Şamaxı Astrofizika Rəssadxanasından verilən məlumata görə bu zaman gecə ilə gündüz bərabərləşəcək. Şimal yarımkürəsində payız fəsli dekabrın 22-sinə qədər davam eləyəcək.